Təhsil Nazirliyi və Rusiyanın Azərbaycandakı səfirliyinin birgə təşəbbüsü ilə Qərb bölgəsində 11-ci Respublika Olimpiadasının bölgə üzrə ilkin mərhələsi keçirilib. Rus dil olimpiadasına Gəncə və Naftalan şəhərləri ilə yanaşı Daşkəsən, Goranboy, Göygöl və Samux rayonlarından 325 şagird qatılıb. Azərbaycan və Rus bölməsinin 7-ci və 8-ci sinif şagirdləri Rus dili və ədəbiyyatından 20 sualı cavablandırıblar. Olimpiada iştirakçılarına Rusiya səfirliyi tərəfindən iştirakçı sertifikatları verilib və qaliblər Bakı şəhərində keçirilib. Gələcək final mərhələsinə qatılmaq hüququ əldə ediblər. Artıq bir neçə ildir ki, Azərbaycanda rus dili və ədəbiyyatı fənləri ilə bağlı olimpiadalar keçirilir. Son üç gündə biz Ağstafada, Şəmkirdə və bu gündə Gəncə şəhərində rus dili olimpiadasını keçiririk. Məqsəd məktəblər arasında rus dilinin təbliğ edilməsi və bu dilə marağın artırılmasıdır. Ümumi nəticələrdən razıyıq. Qərb bölgəsində məktəblər arasında rus dili fənninin yaxşı keçirilməsi və məktəblərin rus dilinin mənimsəməsi bizi sevindirir.